Cari ilin 11 ayı ərzində kənd təsərrüfatı məhsullarının ümumi istehsal həcmi ötən ilin müvafiq dövrü ilə müqayisədə 3,8% artıb və kənd təsərrüfat məhsullarının artımının 49,1%-ni məhz heyvandarlıq sahəsi təşkil edir. Bu fikirləri kənd təsərrüfat naziri İnam Kərimov Gəncə şəhərində Heyvandarlıq Elmi Tədqiqat İnstitutunun 90 illiyinə həsr olunan beynəlxalq elmi praktiki konfransda səsləndirib. Nazir əlavə edib ki, heyvandarlıq sahəsində qeydə alınan artımın əsas səbəbi dövlət tərəfindən ayrılan subsidiyalar və ölkəyə gətirilən cins heyvanların çoxluğudur. Heyvandarlığın müasir problemləri və innovativ konsepsiyalar mövzusunda beynəlxalq elmi praktiki konfransda iqtisadiyyatın innovasiyalara əsaslanan inkişaf istiqamətlərinin müəyyən edilməsi, xüsusilə elmi tədqiqat işlərinin inkişaf səviyyəsindən birbaşa asılı olduğu bildirilib. Bugün 90 illiyi qeyd olunan Heyvandarlıq Elmi Tədqiqat İnstitutu Azərbaycanda heyvandarlığın inkişafına öz elmi tədqiqat işləri ilə böyük töhfələr verib. İnstitutda yerli genofondların qurulması, heyvan növü və cinsləri üzrə damazlıq özəklərinin yaradılması, sabit irsi əlamətlərə malik yüksək məhsuldar cins heyvanlar yetişdirmək istiqamətində davamlı tədqiqatlar aparılır. Lakin günün reallıqları heyvandarlıq sahəsində aparılan tədqiqatlara baxışın dəyişməsini tələb edir. Konfrans 2 gün davam edəcək. Panel sessiyalarda Türkiyə, Rusiya, İran və Belarusun 20-yə yaxın heyvandarlıq üzrə tanınmış alimin çıxış edəcəyi gözlənilir. Tədbir iştirakçıları heyvandarlıqda embrion transferi, yem taxılının gigiyenikləşdirilməsi, simsiz zondlama sisteminin heyvandarlıqla potensial istifadəsi və digər mövzularda müzakirələr aparacaqlar. Konfransın ilk günündə heyvandarlığın inkişafı istiqamətində xidmətləri olan elm adamlarına fəxri fərmanlar təqdim olunub.